İTV Xəbərə baxırsınız. İctimai televiziyada yayımlanan və bir anda hər kəsin müzakirə etdiyi Əqrəb mövsümü serialı son günlər ölkə gündəmini zəbd edib. Detektiv janrında yazılan əsər ekranlaşdırılandan sonra ssenarisinin təbiiliyi, aktorların peşəkar oyunu və səliqəli operator işi ilə ən tənqidçi izləyicini belə biganə qoymur. Ərsəyə gəlməsi ilə 3 janrı özündə birləşdirərək yeniliyə imza atan çox serialı filmin sabah son bölümüdür. 60-65 yaşlarında kişi deyim. Rusa oxşuyur. Slavyan əsillidir. Artıq bir müddətdir ki, ictimai televiziyanın ekranlarında yayımlanan Əqrəb mövsümü serialı yaxşı mənada böyük səs-küyə səbəb oldu. Xüsusilə 8-ci bölümü tamaşaçı bir nəfəsə izlədi. Ən çox sevilən səhnə isə aktyorların rəqsi oldu. Çox tanınmışlar sosial şəbəkələrdə öz təəssüratlarını, fikirlərini bölüşdü. Bəzi səhnələrinin möhtəşəm olduğunu deyib, fraqmenti paylaşanlar da oldu. Ehtimal var idi ki, tamaşaçılar serialı bəyənəcəklər. Düzdür, mən indi öz serialım haqqında belə bir fikir söyləməyim məncə düzgün olmaz, amma yəni bu gözlənilən idi. Bizim Fokus Qrupa filmə baxmışdı, yəni biz sıravi vətəndaşlarda filmi göstərmişdik, balaca bir kinozallarda. Və belə bir qənaətə gəlmişdik ki, tamaşaçılar bunu bəyənəcək. Amma bu qədər bəyənməyini yoxsa gözləmirdik. Serial Ceyhun Hidayətliyinin Əqrəb romanı motivləri əsasında çəkilib və çətin şərəfli peşə olan prokurorluq əməkdaşlarının gündəli həyat tərzindən bəhs edir. Ekran əsərində bütün şəhəri qorxu və təşviş içində saxlayan sirli qatilin axtarışı yer alıb və həmin qatilin kimliyini tamaşaçı bugün biləcək. Yaradıcı heyətə xoş olan səs-küyə səbəb olub Əqrəb mövsümü. İnsanlar baxır, paylaşır, səbirsizliklə növbəti seriyanı gözləyir. Ümumiyyətlə, televiziya həyatında çoxdandır belə gözləntilər yox idi. Çox maraqlı istintak gedir. Çox maraqlıdır ki, tamaşaçılar üçün də maraqlıdır. Onlar da müstəntiqlərdən daha fəallıq görsədirlər, daha aktivliyi görsədirlər. Bəs kinematografçıların yeni serial haqqında fikirləri necədir? Çox heyf ki, vaxtımız azdır. Mənə elə gəlir ki, Əqrəb mövzunun bu qədər izlənməyinin birinci səbəbi yaxşı formalaşdırmış kino komandası ilə bağlıdır. İkinci bir səbəb isə mövzudur. Mövzu etibarilə müasir tamaşaçıya çox yaxındır. Və son zamanlar çəkilən seriallarda təbii ki, bir sünili hiss olunurdu, bir pafos hiss olunurdu. Rejissorların aktyorlarla daha yaxşı işləməsi sayəsində sanki bu sünili aradan qaldırılıb. Qeyd edək ki, Əqrəb mövsümü filminin çəkilişləri 2021-ci ildə bitib, lakin bəzi səbəblərdən nümayiş 2 il gecikib. Onu da deyim ki, ekran işinin rejissoru Emil Quliyev, ssenaristi Azər Adəmirdir. Əqrəb mövsümündə Hikmət Rəhimov, Azər Adəmir, Elşən Rüstəmov və başqaları rol alıblar. Maya Sabirqızı, Rizvan Əkbərli, Emin Fərzəliyev, İTV Xəbər.